qiymət cədvəlin deyir buna ayda 100 manat buna pul göstərdim mən sənə. Bu kiminsə, kim arxanana bilsə cəmaatı qardır. Misir qılıncı çəkib başımızı kəsir. Dövlətin sərvətini satılamaq ki benzinə reklam pulu almalıdı. Mən Pepsi Cola Cola satıram amma qardır. Hamı qorxur bu kimindirsə, kiməsə arxalanıb bu. Kanalımıza bir neçə gün öncə Şirvan şəhər sakini, Şirvan Petrol yanacaq doldurma məntəqəsinin sahibi sahibkar Qurbanxan Dəmirov müraciət edərək Azərbaycan Dövlət Reklam Agentliyindən şikayət etmişdir və bildirmişdir ki, şirkətin sahibkarları incitdiyini və satdığı yanacağın qiymət cədvəli üçün ondan reklam üçün 1000 manat pul istədiyini və əks halda onu məhkəməyə verəcəklərini qeyd etmişdi. Bugün isə Azərbaycan Dövlət Reklam Agentliyinin mətbuat katibi Hüseyn Azəri məsələyə münasibət bildirərək bu sözləri dedi. Şirvan şəhər sakini Qurbanxan Dəmirovun Kanal 13-ə müraciətinə cavab olaraq təəssüf hissi ilə bildirdi ki, vətəndaş reklam haqqında Azərbaycan Respublikası qanununun tələblərini icra etmək istəmədiyindən bu cür əməllərə əl atır. Reklam haqqında Azərbaycan Respublikası qanununun 2.0.1-ci maddəsinə əsasən reklam, istehlakçının diqqətini reklam obyektinə müxtəlif vasitə və üsullardan istifadə olunmaqla istənilən formada cəlb etmək, marağını formalaşdırmaq və saxlamaq, əmtəni bazarda tanıtmaq və satışını stimullaşdırmaq məqsədi ilə yayımlanan məlumatdır. Mətbuat katibinin sözlərinə görə həmin qanunun 26.8-ci maddəsinə uyğun olaraq sahibkarlara birbaşa aid olunduğu xidmət, ticarət və digər obyektlərin giriş hissəsində, fasadında, divarında, hasarında həmin obyektlərin adını, mənsubiyyətini, fəaliyyət növünü, ünvanını və iş rejimini istehlakçıya çatdıran, ölçüsü 1 kvadrat metrdən və sayı 1-dən çox olmamaq şərti ilə hər hansı dövlət rüsumu və ya yayım haqqı ödəmədən löhvələr, yazılar yerləşdirmək hüququ da verilmişdir. Məsələn, obyektin fasadında 2 metrənin yarım metrəyə ölçülərində obyektin adı, mənsubiyyəti, fəaliyyət növü barədə məlumatlar ödənişsiz yayımlana bilər və heç bir icazə sənədi alınmasına ehtiyac yoxdur. Lakin mövcud vəziyyətdə sahibkar reklamını açıq məkanda, ayrıca dayaqlı qurğu üzərində yayımlamaq istəyirsə, o həmin reklama görə qanunvericiliklə müəyyən edilmiş məbləğdə və qaydada dövlət rüsumu və yayım haqqını ödəməlidir. Sahibkara 21 sentyabr 2021-ci il tarixində göndərilmiş bildirişdə də qeyd olunmuşdur ki, Şirvan Kiçik Müəssisəsinə məxsus Şirvan Petrol adlı obyektin və bir ədəd ayrıca dayalı reklam lövhəsinin üzərində reklamlarının açıq məkanda yayımlanmasına görə ona verilmiş icazə sənədinin müddəti 02.09.2021-ci il tarixində bitib. Şikayətçi həmin tarixdən etibarən müvafiq icazə sənədi olmadan sözü gedən reklamların açıq məkanda qanunsuz yayımını həyata keçirməklə inzibati xəta hadisəsini törədib. Sahibkar Şirvan Petrol obyektinə aid reklamların açıq məkanda qanunsuz yayımlanması halını aradan qaldırmadığı təqdirdə Şirvan Regional Reklam İdarəsi tərəfindən açıq məkanda qanunsuz reklam yayımlanmasına görə qanun müvafiq qaydada məhkəmədə məsələyə baxılması üçün protokol tərtib ediləcək.